Deyəsən, yeni eviniz nəm çəkib? Hə, biraz yağış yağan kimi divarlarımız bugünə qalır. Sizin eviniz damır? Yox, mən evimə güvənirəm. Heç nə olmaz. Necə yəni evimə güvənirəm? Axı, sizin də eviniz bizim binadadır. Yəni, evim inşaatı deyirəm. Onlar evi elə izələyəsə eləyirlər ki, evdə nə nəm, nə səs, nə soyuq olmur. Yayda da isti olmur. Təkcə nəmdir ki, evə nə qədər qızdırıcı qoyuruq, ev isinmir. Yayda da ki, istidən bağrımız çatlayır. Bütün günü kondisioner işləsə də təsiri olmur. Elektrik pulu da ki, kəllə çarxa çıxır. Qonşu, evim inşaat evi elə izələyəsə eləyir ki, evdə hansı temperatur varsa, saatlarla o cür qalır. Daha evin divarlarını bu cür parçalarla tıxamaq lazım deyil. Yayda ev səhv sərin olur. Üstə gəl enerjiyə də 40-50% qənayət. Bugün biz dünyada izolyasiya üzrə bir çox lider şirkətlərin istehsalı olan məhsulları təklif edirik. Evim inşaat. Evimlə güvəndəsiniz.